leytenant Mirəv Teyman Mirbabaoğlu 2016-cı ildə təlim zamanı şəhid olub. Atam şəhid olanda mənim 4 yaşım var. Bəlkə də çox elə fikirləşik 4 yaşında uşaq ata yoxluğunu haydan bilər. Atam mənim canım idi. Mən atamdan nəfəs alırdım. Mən atamın şəkillərinə baxıram, özümü təsəlli eləyirəm. Atamın papalarının qoxusu ilə yaşayıram. Atamın iş yoldaşları mənə atamın qəhrəmanlığını danışırdı. Atamın aprel döyüşdən necə döyüşdüyünü, vuruşduyunu. Atam bir qəhrəman idi. Atam vətənini çox sevirdi. Atama dedim ki, ata, nə olar bir gün məndən evdə qal. Atam dedi, yox, qızım, qala bilməyəm mən səndən evdə. Mən həbitim gedib vətən bizi qormalı. Və atam da vətən yolunda şəhid oldu. Bu günə şimdi atama şəhidlik statusu vermədilər. Prezidentimiz İlham Əliyev atama medal verib. Sabah naziri atamdan şəkil çəkdirib, ona medal təqdim edib. Prezidentimiz İlham Əliyev, Azərbaycan birinci xanımı Mehriban Əliyev. Cavab nazir, sizdən xahiş edirəm ki, atama şəhidlik statusu verir. Mən də bütün uşaqlar kimi atamın yanında olmasını istəyirəm, amma bu mümkündür. Mən də televizora baxıram, bütün şəhidlərin adını görsək, mənim atamın adı televizorda çəkmirlər. Liyan, mənim atam da o bizi şəhidlər kimi vətən yolunda şəhid olub da, sizdən xahiş edirəm ki, nə olar, atama şəhidlik adı verir.